Çində bütün ölkə boyu sürətlə yayılan yeni virustan azı 4 nəfər ölüb. Çin hökuməti bu virusun insandan insana ötürə biləcəyini təsdiq edib. Pnevmoniyanın bir növünə gətirib çıxaran koronavirusunun yeni ştammının sonuncu qurbanı 89 yaşlı kişi olub. Ümumdünya Səhiyyə Təşkilatı dünyadakı xəstəxanaların infeksiyanın qarşısının alınması və nəzarət mövzusunda təlimatlar göndərib. Çin hökuməti bu virusun insandan insana ötürə biləcəyini təsdiq edib. Çinin Pekin və Şanxay daxil olmaqla əsas şəhərlərində 200-dən çox hal qeydə alınıb. Wuhan bələdiyyə səhiyyə komissiyası şəhərdə az 15 tibb işçisinin virusa yoluxduğunu, onlardan birinin vəziyyətinin ağır olduğunu açıqlayıb. Onların hamısı müalicə müddəti təziz vəziyyətində saxlanılır. Bu xəstəliyə ilk olaraq Çinin 11 milyonluq Wuhan şəhərində keçən ilə rast gəlinib. Bu virusun 100 milyonlarla insanın keçən həftə Çinin yeni ilini qeyd etmək üçün ölkə daxilində səyahət etməsindən dolayı geniş yayıla biləcəyi barədə narahatlıqlar var. Virusla bağlı bir neçə hal ölkə xaricində də qeydə alınıb. Bunlardan biri Tayland, biri Yaponiya, digərisi Cənubi Koreyada müəyyənləşib. Onlar bu yaxınlarda Çinin Wuhan şəhərinə səyahət etmiş insanlar olub. Singapur, Hong Kong və Tokyo, ABŞ-ın San Francisco, Los Angeles və New York ştatlarının əsas hava limanları Çinin Wuhan şəhərindən gələn sərnişinlərin yoxlanışdan keçirilir. Avstraliya hökuməti Wuhandan Sidneyə uçan sərnişinlərin yoxlanacağını açıqlayıb.